Bəli. Uşaq yaşlarından atasının belə deyək, cızdığı ağır həyat yolu ilə irəliləməyə başlayır öz dediyinə görə. Və 16 yaşından sonra Bəli. Onun ən ağır, acılı günləri başlayır və xoşbəxt uşaqlıq yeniyetməli dövrü bitir. Niyə? Çünki mən bütün bunlara ilk cümlə olaraq deyim ki, iddiadır, Günelin səsləndirdiklərdir. Çünki ata özü də qoşulacaq. Onun dediyinə görə atası başqa bir xanımla münasibət qurduğuna görə nə edir? Günelin anası dəliymiş kimi bir kağız alır, onu dəli xanıya, ya psixoloji dispanser deyə yatızdırır. Daha sonra həmin xanımla münasibətdə olarkən demək olar ki, bütün işləri Günelə gördürür və yeri gələndə də döyülür, kitab dəftər əlindən alınır, oxumayacaqsan, malqara altı təmizləyir və s. Və böyük şiddətlər. Bir gün ata onu ailə qurmaya sövq edir və bu ailə bir olmur, iki olmur, üç olmur. Bunları da sadalayacaq. Üç olmur, əslində iki olub, yalan deyirlər. İki mi? Bəli. Tamam. İki ay heç o birisində Lalə xanım, mən oturmadım, onda dəlxana gördüm. Amma atan o qədər şeylər də deyir ki... Xeyr. O səhv deyil. Mən birinci Allah bura gələn günü demişəm. Tamam. Yerdə o cizlədir. Elə bir şey atacam ki, burada. Siz hamınız şokda olarsınız. Mənim sübutlarım da var. Tamam. Bu uşağın əlində. Tamam. Bu uşağı da birinci yoldaşından dünyaya gətirir və nəticə etibarilə, yenə deyirəm, şəkilləri də göstərib, gəh zibillikdən çörək yığır, gəh kimsə verir. Yəni, onun bunun, belə deyim, artığı ilə bu uşağı böyütməyə başlayır zülümlə. Bugün gətirir, 16 yaşa çatdırır. Və biz onu niyə qəbul etdik? Onu deyək, bacısı xəttədir, dərhal bağlayaq. Çünki Günel deyir ki, atam mənə dedi ki, aliyə də qoydum, səni dispanserə də xeyri yoxdur. Mən səndən bezmişəm, get özünü öldür, sənin də canın qutarsın bizimlə. Üzr istəyirəm, Lalə xanım. Mənə dedi ki, axırıncı dəfə bura gələndə sən gedib orada hər şeyi atsan, səni özüm hər şeyi atsan. Səni özüm orada evə gələn günü kağız düzəltdirib, orada ekspertlərə, Lalə xanıma deyəcəm ki, yaxşı-yaxşı siz dediyinizdə, onlar gedəndən sonra sənin qolu qılçığı bağlı, səni mən özüm dərxanaya soxacam. Bir Allah yerdə Lalə xanım, acıma. Qalmayalım, qalmayalım. Xayiş edirəm, buna görə qalmayacağım evdə. Buna görə mənə qalın deyirəm. Açıb gedəm bu qızdan çarşı. Bu qulaqda nələr eşidəcək? Çox xahiş edirəm, Lalə xanım, kişini qoşun telefona. Əlbəttə qoşacaq. Vay, vay, vay. Görək bacı nə deyəcək? Çünki bu ailədə müxtəlif cəbhələr var. O atanın sizə o münasibətini qardaşlarınız bilir. Xeyr, gizsin olub, nə xər olub özdən. Mən niyə deməmişsiniz qardaşlarınızı? Mən birinci deyirəm ki, üzr istəyirəm, məndən böyüksünüz. Bəlkə məni başa düşərsiniz. Evdə ailəsi olmayanda, yun çıbağa gedəndə ev boş qaldı mı? Uşaq da mənim yanımda yemək pişirəm. Tuturdu qolumdan aparırdı ki, yalanla. Ki, qideyim mənə iş gör. Ata da mənə təcavüz edirdi. İki ay mənə o dəlxanada yatızdırdı. Necə yana inana bilmərsiniz?